Mənim səhhətimlə bağlı neçə günlərdir mən müalicə alıram. Halım pisləşmişdi və Əməkdar artist Mətanət İskəndərlinin keçmiş gəlini Canananın səhhətində ciddi problem yaranıb. O, Günə Uğurla proqramında onkoloji xəstəlikdən əziyyət çəkdiyini bildirib. Müğənni qeyd edib ki, bir müddət əvvəl əməliyyat keçirib. Canananın sözlərinə görə bugün yenidən cərrahi müdaxilə olunacaq. Aynur Həmidova Mətanət İskəndərlinin oğlu Kərimlə evli olub. Onların nikahı səs-küylü şəkildə başa çatıb. Bu evlilikdən 3 övladları var. Kərim hazırda ikinci dəfə ailə qurub. İfa edərkən, halım pis olarkən Ofeli xanıma baxdım. Ona işarə elədim ki, özümü yaxşı hiss eləmirəm. Bəyənmədiyimiz ifalar var. Xanəndələr insanlara xoş gəlir. Çünki onlar oxumağın təhsilini alır, savadlı, qaydaya uyğun oxuyurlar. Amma bəziləri var ki, yaxşı oxusalar da hərəkətlərinə görə onlara qulaq asmıram. Müəyyən faizi var ki, onlar üçün sənət önəmli deyil, amma böyük siyasəti var. Bu sözləri müğənni Eldəniz Məmmədov gün ortası verilişində deyib. Sənətçi bəzi ifaçılara qalmaqallarına görə qulaq asmadığını deyib. Əməkdar artist Zakir Əliyev isə xalqı gözdən salan ifaçılar var. Onlar sənət üçün doğulmayıblar, onlar sənət aləmini qarışdırmaq üçün gəliblər. Bu cür adamlar adi həyatda da var. Xalq, millət üçün ləkədirlər deyərək onun sözlərini təsdiqləyib.